Əlimdə bir məhsul var, hansı ki bu məhsulun tərkibi haqqında məlumatlanınca düşündüm bunu mütləq paylaşmalıyam. Deməli, məhsulun tərkibində echinacea bitkisi var, hansı ki qan əmələ gəlməsində hemoqlobin, leykositlər, mütləq dəyərlərin ifrazasında böyük rolu var. Və həmçinin bu məhsul immuniteti gücləndirir. Sümükləri qoruyur, hüceyrələri cavanlaşdırır, qocalmadan qoruyur. Eyni zamanda antioksidant sayılır, belə ki törəmələrin qarşısını alır. Və tərkibində itburnu var, antioksidantdır, inulin var, qurd qovucu effekt verir, piylənmənin qarşısını alır, öd qatlaşmasının qarşısını alır, şəkəri müalicə edir və tərkibində diqqətlə dinləyin, acerola var. Hansı ki, dünyada C vitamini tərkibli ən güclü bitki sayılır və acerolanın tərkibindəki askorbin turşu başqa heç bir bitkidə yoxdur. Və acerolanın tərkibində eyni zamanda dəmir, kalsi, beta-karotin, B qrupası var. Baxın, bu dəyərli Cyberin Wellness məhsulu orqanik sink mineralıdır.